Salam. Real TV'də Azərbaycanın əməkdar incisənət xadimi, tanınmış şair Baba Vəzroğlu'nun profilidir. Baba müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, xoş görüşmüşük. Şairlik istedadı uşaqlıqdan gəldi, yoxsa sonradan baxdınız kimlərəsə, özünüzə bir kumir seçdiniz, məsəl üçün ki, mən bax, bu cür şeylər yazmaq istəyərəm, mən bu cür fikirləşmək istəyərəm. Çünki olur da çox vaxt bu məktəb illərində insanlarda bir belə şairanəlik olur. Kamran Bey, burada yada yoxdur. Bunların hamısı var. Aha. Hamısı var. Mən həmişə zarafatından deyirəm ki, uzaq bir, İsmailin uzaq bir kəndində doğduğum o yanvarın 10-u gecəsi bugünkü kimi yadımdadır. 54-cü il yanvarın 10-unda soyuq bir qış havası da təsəvvür edin İsmaili qışını. Bugünkü kimi yadımdadır. Biraz güya ki, zarafat kimi görsənə bilər. Amma əslində, həqiqət var burada. Yəni ki, mən nə görmüşəmsə, o doğulduğum gündən müəyyən bir zaman mərhələsində, müəyyən bir qısa müddətdə elə bil dünyanın hər üzünü görmüşəm, götürmüşəm, nə bilim, nə formalaşmışsa o illərdə, Baba Vəzroğlu o illərdə yaranıb. Ondan sonra bütün o gördüklərini, yığdıqlarını, oxuduqlarını qalan zaman ərzində xərcləyir. Yəni, inanın ki, mən hələ orta məktəbə getmirdim, məktəbə ümumiyyətlə getmirdim. Mən artıq yazını, oxumağın hamısını bilirdim və Səfirlər romanını oxuyurdum. Təsəvvür edirsiniz, 3-4 yaşlı uşaq, 5 yaşlı uşaq Səfirlər romanını oxuyurdum. Təbii ki, onun mən mahiyyətini, məğzini anlaya bilməzdim, amma cümlə kimi oxuyurdum da, Azərbaycan dilində oxuyurdum. Bilirdim ki, onun qəhrəmanı kimdir, hara getdi, haradan gəldi bunlara. Və mənə elə gəlir ki, tək mən yox, bir-bir maddə-maddə cavab verirəm də. Hamı ilk dəfə öz hissiyatlarını şeirlə demək istəyir. Hamı. İlk dəfə öz hissiyatınızı hansı şeirlə demişsiniz? İlk bir sıralar yazısındadır. Ona gəlirəm ki, İnsan istəyir ki, Azərbaycan dilinin lüğətindən sadəcə istifadə eləməsin. Yəni, informatik şəkildə istifadə eləməsin. Onu bir bədii sözlə desin, poeziyanın dili ilə desin, nə bilim, bir obrazlarla, təşbihlərlə çatdırsın. Yəni, sözün qüdrətinin üstünə qüdrət gətirsin. Məsəl üçün, paralel gətirmişsə ki, mən səni sevirəm bu informasiyadır. Bunu hər bir insan deyə bilər, düzünmü? Mən səni sevirəm, informasiya verirsən ki, yəni mənim səndən xoşum gəlir, səni sevirəm. Amma şair bunu belə demir, bax. Şair ona 100 cür don geyindirir, 100 dənə təşbih qoşur, 100 dənə obraz yaradır orada. Sözün belə qüdrətinin pik həddinə çatdırır o sözü, sonra deyir. Təsəvvür edin ki, biz ilk məhəbbət məktubları yazanda hələ, özümü deyirəm, yəni özümdən misal edirəm. İlk məhəbbət məktubunda neçə yaşında yazmışsınız? Yaş bilinmir. Yadınızda qalmayıb, yoxsa necə? Əlbəttə bilinmir. Çünki o kətdə yaşadığım o 16-17 ildə mən heç nə illərə, mərhələlərə bölmürəm. Sanki o bir tamdır, pütövdür. Mən orada varam. Hansı yaşımda şiir yazmağa başlamışam, hansı yaşımda ilk məhəbbət məktubunu yazmışam, bunlar hamısı o 17 ilin içindədir. Yadıma qarşımda oturan, partada oturan qızın ayazdan çatlamış, şaxtadan qızarmış barmaqlarını, mürəkkəbə bulaşmış barmaqlarını görürəm. Qızın çöhrəsini, üzünü heç nəyə xatırlamıram. İsmailinin bir ucqar dağ kəndində, odun peçi ilə, sobası ilə qalanmış bir darısqal sinif otağı və mən uç, şaxtadan çatlamış, qızarmış, mürəkkəbə bulaşmış, o zaman bilirsiniz də, belə mürəkkəblə yazırdılar. Bəli, bəli. Qələmi batırırdılar belə. Və həmişə əlimiz mürəkkəbli olurdu. O qızın, o balaca qızcığazının, daha doğrusu, mürəkkəbli əllərini görürəm mən. Və mənə elə gəlir ki, mən ilk məhəbbət məktubunu bax, o balaca şaxtadan donmuş əllərə yazmışam. Amma müəllim, kitablarınız, yəni şeirləriniz çox populyar oldu və o populyarlıq gələndə hardan başlandı populyarlıq? Necə oldu ki, Baba Vəzroğlu sevilən bir şair oldu, şeirləri əldən ələ gəzdi, mahnılar ifa olunmağa başladı, mahnılar bəstələndi şeirlərinə. Amma bu prosesin başlanğıcı var.
Yani insanın o sıçrayış deyirlər də birdən-birə peyda olması var, gəlməsi var, özünü göstərməsi var. Bax, o proses maraqlıdır. Necə oldu Baba Vəzroğlu imzası birdən-birə əllərdə gəzdi və s. Mən ilahi qüvvəyə, varlığa necə inanmayayım ki, bir şans deyilən bir bizim uğur mələyi var. Gərək biz hər şeyi gözümüzlə görək, əlimizlə toxunaq ki, inanaq. Biz ruhu görmürük və əlimizlə də toxuna bilmirik, səsimiz də ona çatmır. Amma ruh ki var, ruh ki var və biz ikili həyat ki var. Bilmədiyimiz şeylər haqqında ümumiyyətlə danışmamalıyıq. Bu mənada da mən deyirəm ki, sadəcə mənim də bəxtim gətirib. Əvvələn, bəxtdən əvvəl Allah insana bir balaca istedad verir, bacarıq verir. Bu mütləq olmalı. Bunun sayəsində və sonra hər şey səndən asılıdır. Qalan, təbii ki, şablondan qaçmayacağım ki, yuxsuz gecələr, gərgin, zəhmət dolu, nə bilim, qarışqa kimi zəhmətkeş bir gündüzlər, belə coşqun bir həyat, coşqun bir həyat. Yaxşılı, pisli, enişli, yoxuşlu, bir qarın aç, bir qarın tox, belə bir həyat. Bu həyata sən dözürsənsə, razısansa, buyur, yol açıqdır. Neçə şehrinizə mahnı bəstələnib təxminən bugünə qədər? Təxminən 1500-dən çox. Rekord göstərici hesab eləmək olar bunu bütün Azərbaycan şairləri arasında? Yox, bəlkə də dünyada rekord. Dünyada da mən inanmamışam ki, inanmıram ki, o boyda. O boyda kəmiyyətdə olsun. İnanmıram. Əsasən mən Rus şairlərini bilirəm, Rus nəğməkar şairlərini bilirəm. Mənə elə gəlir ki, Rusiyada ən çox mahnı yaranan ölkələrdən biri Rusiyadır. Bəli. Rusiyada da mən inanmıram ki, mindən çox olsun. Sizin sözlərinizi şikəst eləyən bəstəkar olub o vaxtlar? O qədər. O qədər. O 1500-ün içində onlar çoxdur. Çoxdur, şikəst. Yəni onları tam qəbul edə bilmirsə də belə çıxır. İndi bir şey də var da, mən bir qırağa, mən yazmışam, mənim üçün doğmadı o şiirlər, o musiqilər, onlar bizim qəbul edirəm. Amma zaman qəbul edəmədi onlar da. Görürsünüz ki, zaman ən böyük arbitrdir, ən böyük hakimdir. Bıraxmadı onları, 21-ci əsrə bıraxmadı. Biziz nə qədər indi lent yazıları var, səslənmir. Onları kimsə, müğənilərin yeni nəsli onu ifa eləmir. Onlar ölümə məhkum idi. Onlar məhvə məhkum idi. Onlar yaşamaq hüququ qazana bilmədi. Bilmədi, amma onlar mənim üçün doğmadı da mənim əsərlərimdir. Bəlkə də bəstəkarlar üçün də doğmadı onların əsərləridir. Amma onlar uzun ömürlü ola bilmədilər. Amma uzun ömürlü mahallarınız çoxdur. Əlbəttə ki, saysız-hesabsız. Çünki mən ilk mahallarımı, ilk yaradıcılığımı Şövkət xanım Mələkbərova ilə başladım. Mənim ilk mahallarımı o zaman Azərbaycan Dövlət Televiziyasında Yeni İl Gecəsi, Mavi Işıqlar verirdilər. Yeni mahalların prezentasiyası Məhsəmən günü olurdu. Təsəvvür edin ki, Universitetin Jurnalistika Fakültəsinin birinci kursunda oxuyuram. Birdən-birə Şövkət xanım mənim iki mahnımı oxudu. Oktay Rəcəbovun Sevərsən mahnısını, bir də Firəngiz Babayevanın Tövbə mahnısını, bir gecədir. Bax, ondan o şöhrət gəlib tapdı məni. Təsəvvür edeyim, universitetin kətdən dünən gəlmişəm, bu universitetin birinci kursunda oxuyuram, hələ heç Bakının küçələrini tanımıram. Kirayənişin qaldım, evi axşam gedib heç tapa bilmirəm, yəni o dərəcədə. Və birdən-birə belə bir gənc oğlanı gəldi, şöhrət tapdı. Şöhrətin müsbət tərəflərini bilirik. Bəs mənfi tərəfləri oldu mu sizə? Mənfi çoxdur. Bir cəhət odur ki, o toy generalları olur. Toy generalları bəzən həmişə biz Rişxəndlə deyirik də, məşhur əsər də var. Bəli, bəli. Svadivni generalı. O roldə mən heç vaxt özümü rahat hiss eləyə bilmirəm. Bir məclisdə oturursan, yuxarı başa keç. Biri durur, sağlıq deyir, yaxşı birinə dözdük. İkincisi də eyni şeyləri təkrarlayır, üçüncü təkrarlayır. Nə bilim, xidmətçi gəlir, məclisdə oturan digərlərinə o qədər əhəmiyyət vermir. O, müəllim, nə hazırlatırım sizə? Bunlar məni, bizsiz, rahat istirahat eləməyə, rahat gəzməyə və yaxud küçədə, bacada gəzəndə, şəkil çəkdirək, bunlar hamısı gözəl şeylərdir. Amma insanın o rahatlığı üçün, rahatlığı üçün əngəldir. Ümumiyyətlə, təsərrüfat malları mağazini üçün sino gedirəm. Sino gedirəm. Mən marketləri sevmərəm, ərzaq dükanlarını sevmərəm, təsərrüfat malları. Çünki mən bəlkə də
bir yaxşı dülgər olardım, yaxşı bir elektrik olardım, montör olardım. Nə bilim, gəldim şair oldum. Keçir fikrinizdən? Yox, indi keçir deyəndə ki, mən elə bu işlə də, bu işlə məşğulam bu saatda. Mənim evimə usta gəlməz, santexnik gəlməz, montör gəlməz, nə bilim, kompüter ustası gəlməz, hamısını özüm, hamısını özüm. Evin təmirini, dizaynını özüm verirəm, gedib rənglərini özüm seçirəm, bu xırda şeylərin hamısını özüm eləyirəm. Rəhmətlik mənim dostum, Allah ona min rəhmət eləsin, Rafiq Tağı. Rafiq Tağı deyir ki, qəribə bir onun frazası vardı ki, deyir, qida tükanları, deyir, elə bil ölümlə assosiativ bir hissiyat doğurur. Amma təsərrüfat mallar mağazası yaşamaq üçün elə bil səni ruhlandırır. Maraqlı fikirdir, yəni gəlmiş. Çünki qurub yaratmaq bir məkana doğru. Oradan nəsə alırsan ki, gedib nəsə düzəldəsən, qurasan, yaradasan. Çox qəribədir ki, bu mənada biz ikimiz eyni cür xəstə idik, təsərrüfat malları dükkanının xəstəsi. Hə, ona gəlirəm ki, şöhrət harada mani olur. Girirəm içəri. Böyük təsərrüfatlıyım da. Mən istəyirəm ki, yavaş-yavaş bütün dükkanı gəzeyim, baxım. Ola bilsin ki, mən nəsə konkret almaq istəmirəm. Onu görəndə amma yadıma düşəcək ki, bu filan yerə lazımdır, bu filan iş üçün lazımdır. İstəyirəm sərbəst baxım, baxım. Amma içəri girən kimi gəlib kəsirirlər başımın üstünə. Deyirlər, baba, müəllim nə lazımdır? Adda, yadlarına hətta çıxsa heç olun, bilirlər ki, müəllim səndə deyil. Müəllim, qulluq eləyək, nə istəyirsiniz, nə? Heç sevmərəm onu. Mən istəyirəm sərbəst olun. Baba Vəzroğlu əslində ədəbiyyatın, şeiriyyətin bir marketingini yaraddı. Yəni, bu nəğmələrlə, populyarlıqla, çoxdur şairlər. Populyar şairlərimizdə, böyük şairlərimizdə çoxdur. Amma siz deyilə bilir ki, həm də bir o yaşamaq gedir. Siz bir marketing tərəfini yaratdınız. Ədəbiyyatı elə bilin ki, bir, necə deyim, iqtisadi tərəflərini də yaratdınız. İndi o qanararı mən demirəm təbii. Özü düşünmüsünüz mü bu barədəki? Yəni, bunu əslində mən yaratdım. Bunu mən gətirdim əslində ədəbiyyata bir xətt olaraq. Yəni, hər bir şair əslində həm də öz əsərlərinin bir menedjeridir. Özəl bir şöhrət tapmağın, özəl bir adsan sahibi olmağın yox. Ədəbiyyatın həmişə gündəmdə olması. Şiir yaz, nəğmə yaz, publisistika yaz, nə istəyirsən yaz, material sözdür. Bəli. Sözdür. Sən sözə diqqət çəkirsən. Sözə diqqət çəkirsən ki, bax, söz var. Söz insanı yüksəklərə qaldırır. Söz insanı məşhurlaşdırır. Söz insanı lap belə götürək ki, iqtisadi cəhətdən dolandırır. Yəni, söz dəyərli, qiymətli bir nəsnədir. Bu mənada sözün marketingi düz buyurursunuz, müasir dildə desək, sözün mən ayrı mənada təbliği, sözün dəyərə minməsi üçün mücadilə və buradan söz də qazanır, sən özün də qazanırsan. Yəni, sən özün təbii ki, yenə deyirəm ki, bir cəmiyyətdə layiq olduğun, arzuladığın bir mövqəyə çatırsan və eyni zamanda özünlə bərabər, yəni iki maraq burada toquşur. İki maraq daha doğrusu tandemdədir. Həm özünə xidmət eləmiş olursan, həm sözə xidmət eləmiş olursan. Bir fikrinizi oxumuşdum, yerə gəlmiş, elə qarşıma çıxdı. Demişdiniz ki, mətbəxtdə yemək bişirən qadın sevgi obyekti deyil. Niyə ilə yanaşırsınız ki? Yəni, bu qadınlar arasında bir ayrı seçkilik siyasəti deyilmi? Ayrı seçkilik deyildir. Əslində, elə hamını bərabərləşdirmək bir meyli vardı orada. Çox söz söhbətlərə səbəb oldu. Çox müzakirə getdi yeri gəlmişkən. Bəli, mən hansı kontekstdən onu çıxarılmasını istəməzdim. Mən orada demişdim ki, bizim tərənnüm elədiyimiz, vəsv elədiyimiz, o qadın bizim tanıdığımız, bizlə bir yerdə işləyən, bizim evdə bizə yemək pişirən, nə bilim, qav yiyən, nə bilim, lap kosmosa uçan. Lap kosmosa uçan. Qadın deyil. Konkret qadın deyil. Konkret qadın publisistikanın, sənədli xronikanın qəhrəmanı ola bilər ki, filan kəs o, filan kəs, filan medalı var, filan nə bilim, ildə doğuldu, filanıncı ildə nə bu qədər pambıq yığdı. Bu konkret insandır. Amma şairin vəsf elədiyi o gözəl, o mələk, o qadın günahkar torpaqda yaşaya bilməz axı. O mələkdir. Mələk torpağa düşən kimi, bir balaca qanadı qırılıb, torpağa düşən kimi artıq o günah içində olur. Bizim vəsf elədiyimiz qadın isə o idealdır.
idealdı. Belki elə ona görə də min illərdir, milyon illərdir şairlər tərənnüm eləyir, vəsf eləyir. İlham bitmir, tükənmir. Yenə mövzu bitmir, tükənmir. Çünki o mələyə, o ideal qadına əlimiz çatmır, önümüz yetmir. O həmişə bir mavi kabus kimi göylərdədir, səmalardadır. Biz həmişə ona aşağıdan yuxarı bax belə baxırıq. Bax, iki dövrdə yaşamışıq da, yəni indi bizim orta yaşlı nəslə götürsək, bizim özümüz də müəyyən gedər. Bir şair üçün iki dövrdə yaşamaq, yəni Sovet dövrü və müstəqillik, müstəqil Azərbaycan. Bəli. Sözünüzə necə təsir etdi? Bax, o şeiriyyətinizə necə təsir etdi? Yəni, Sovet dövrü özünüz, bəlkə də oxucu hiss eləmədən, özünüz hiss eləyirdim ki, burada bir Sovet abu havası var istər istəməz. Və müstəqillik dövründə Baba Vəzirovun qələmi necə oldu? Dəyişdi mi, yoxsa bir xətt var idi? Yəni, bu xəttə siz həmişə sadiq qaldınız. Dövrlərdən, quruluşlardan asılı olmayaraq. Mən arzuladığım bir dövrə gəldim, çıxdım. Biz nəyə arzulayırdı o zaman? Yəni, həm də bunun, bu dövrün xibfətini niskilini o qədər çəkmişik ki, inanın ki. Çox çəkmişik. O, indi, o mənim sinəmdə bizim bayrağımızı görürüz. Bu bayrağın bəlkə də biz niskili ilə vaxtsız qocalmışıq o dövrdə. Çünki mən, bilirsiniz, hələ 21 yaşım var, necə? Mən Yaşlılar Tvanı üzvü edim, eser Yaşlılar Tvanı. Yaşlılar Tvanı xətti ilə bütün dünyanı gəzmişim. Səhvəm, Almanya Demokratik Respublikası keçmiş, orada dəvət almışdınız. Mən hər yanda ancaq rəsmi, biz nə cür gedirdik, turist kimi yox. Bizi təyyarənin o trapında maşın qarşılayırdı, tərcüməçi qarşılayırdı, yəni hörmətlə. Bizi deyəndə, yəni Sovet İttifaqının yazıçılarını, yəni o cür səfərlər idi. Bizə hər yanda xidmət, ayrıca hər cür şərait, belə yaşamışıq biz. Tək və yaxud uzaqbaşı qrup halında 3 nəfər, 5 nəfər belə gedirdik biz. Amma biz elə şeylərlə xiffətini çəkirdik ki, bu bayrağın xiffətini çəkirdik. Bu Azərbaycanı tanıtmağın xiffətini çəkirdik. Azərbaycan deyirdik, anlamırdılar. Bakı deyirdin, petrol deyirdin, bir təhər başa düşürdülər ki, Kaspi deyirdin, Xəzər də yox, Kaspi deyirdin. Nəsə anlayırdılar ki, belə bir yer var, istəyirdin, belə bir əyalət var. Amma bilirsiniz, bəlkə də adi insanlar bundan çox razı qala bilərdi. Yeyir, içir, gəzir, maşını var, evi var, hər şeyi var, şan şöhrəti var, hər şeyi var. Amma görünür, yaradıcı insanlar üçün bunlar yetərli deyil. Biz istəyirdik ki, hə, onu da deyim ki, biz hər yanda deyirdilər ki, Sovet Yunanından gələn yazıçı bizə elə təqdim edilir, qabağımızda da İstərinin qıpqırmızı bayrağı oraq çəkirdi. Biz bunun həsrətini çəkirdik, ay Allah. Nə zaman olacaq? Hətta inanmırdıq. İnanmırdıq, İstəri boyda bir dövlət nə cür dağıla bilər, nə cür müstəqillik qazana bilər. Deyirdik, gün gələ, biz o günü görək. Bilirdik gələcək, amma biz görək. Biz görək ki, bizim qabağımızda o öz bayrağımız olsun. Hər heç bilmirdik ki, o bayraq nə cür olacaq. O köhnə bayrağı bərpa edəcək, yoxsa yeni bayrağı olur, onu da bilmirdik. Amma sadəcə öz bayrağımız olsun. Öz dilimizə danışaq, öz dilimizə tərcümə eləsinlər. Biz rusca danışırdıq, onlar tərcümə eləyirdi də təbii ki. Nə bilim, bizə desinlər ki, Azərbaycandan gələn yazıçıları qəbul edirik. Bu, belə şeyin həsrəti ilə yaşayırdı. Amma başqa mənalarda heç bir körüğümüz yox idi. İkincisi də, bəzən deyirdilər ki, senzura falan, hamısı var idi. Amma senzura bəzi insanların indi o şikayət edir, onlar hamısı bilsiniz yanlış fikirlər. Siz yə gəlmişkən qeyd eləmişsiniz ki, hər bir şairin ya yazışının senzoru olmalıdır. Öz içində olmalıdır, əlbəttə. Öz içində olmalıdır. Öz içində olmalıdır. Kənarda axtarmırsınız onu. Kənarda axtarmırsan. Əgər əlbəttə ki, kənarda axtarmırsan. Kənardakı senzuradan sən onu bir təhər nə ilə isə keçirə bilərsən. Aha. Amma içindəki senzuradan onu keçirə bilərsən. İçindəki senzura nə dərəcədə güclüdür olub sizin üçün? İçəridəki senzuranın öz qırmızı xəttləri var. Özünüzdə? Bəli. Sözə, birinci belə umumi götürsək, sözə görə xəyanət eləməyəsin. Xəyanət eləməyəsin. İkincisi, elə özvə rəva görmədiyi, başqasına rəva gərək görməyəsin. İkinci əsas prinsip odur. Yəni, elə şeyləri yazıcı yaza bilər ki, indi bəzən yazırlar görürsün, müasir nəslin, yazıcı nəslinin nümayəndələri yazırlar. Bəli. Elə şeylər yazırlar ki, onları sadəcə cəmiyyətə demək olmaz.
evdeki tutaq ki o əxlaq kodeksi, evdeki münasibətlər. Siz evin sirri evdə qalmalıdır. Onları çölə çıxartma olmaz. Mən bugün bəzi yazıçıları oxuyuram. İnanın ki, elə bil mən onların yazılarını oxuyuram və elə bilirəm ki, o və heç vaxt görmədiyim bir ailəni, heç o yazarı da tanımıram şəxsən. Amma mənə elə gəlir ki, onların evinin içində görürəm. Anasını da görürəm, atasını da görürəm, onların münasibətini görürəm və dəhşətə gəlirəm. Və bu cür açıqlığı bəyənmirsiniz? Bəyənmirəm, yox, bu... Nə bilim, mən söz tapıb deyə bilmirəm. Baba müəllim, təşəkkür edirik. Belə maraqlı fikirlərə görə. Düzdür, vaxtımız qısa idi, amma sizin bu maraqlı söhbətiniz doğrudan da hələ böyük bir, daha böyük verilişlərə sığar müddətcə. Minnətdarıq sizə. Hələlik deyirəm. Hələlik deyək. Sağ ol. Real TV-də Azərbaycanın əməkdar incisənət xadimi, tanınmış şair Baba Vəzroğunun profili idi. Salamat qalın.